Rusiyada doğum səviyyəsi tarixi minimuma düşüb. Bu barədə Rusiya Federal Statistika Xidməti məlumat yayıb. Bildirilib ki, 2024-cü ilin birinci yarısında 599,6 min uşaq doğulub ki, bu da 2023-cü ilin eyni dövrü ilə müqayisədə 16,6 min uşaq azdır. 2023-cü ildə doğum səviyyəsi 1999-cu ildən bəri ən aşağı rekord həddə çatıb. Bu yayın əvvəlində yeni doğulanların sayı 6% azalaraq 98,6 min olub. Bu, rekord göstəricidir. Çünki bu rəqəm heç vaxt 100 mindən aşağı düşməyib. 2024-cü ilin birinci yarısında əhalinin təbii azalması da artıb. Bu, 321,5 min nəfər təşkil edib ki, bu da 2023-cü ilin eyni dövrü ilə müqayisədə 49 min nəfər çoxdur.